Salam dostlar, hoş gördük her birinizi. Dostlar, bugün iki fərqli mətbəxdən soyuq qaynatlar hazırlayıram. Biri Gürcü mətbəxindəndir, biri Ərəb mətbəxindəndir. Gürcü mətbəxindən xaçaburi, demək Ərəb mətbəxindən də bir növ bilincikdir, amma tərəvəzli bilincik. Biz buna adətən köpəcə də deyirik. İndi hazırlayaq dostlar, yəqin ki inşallah bəyənərsiniz. Dostlar, xaçaburinin xəmiri üçün lazımdır. İndi hərə bir üsulla edir. Mən sırf Gürcistandan bir yaxın izləyicimiz var. Oraya rəsəpt göndərmişdi. Onu hazırlayıram. 4 stəkan un, 1 xörək qaşığı xama, 1 ədəd yumurta, 50 qram əridilmiş kərə yağı, 1 xörək qaşığı şəkər tozu, 1 dolu çay qaşığı duz, 1 çay qaşığı quru maya, 1 stəkan da aydı ilıq su. İçlik üçün də demək, biraz duzsuz pendir, şor, 1 ədəd də yumurta. Başladıq xəmirimizi yoğuraq. Birinci mayamızı biraz aktivləşdirək. Suyumuzun hamısını tökürük. Dostlar, demin mən sizə dediyim resept bir porsiya reseptidir. Uşaqlar bunu çox sevdiyi üçün mən porsiya yarım edirəm. Dediyim reseptin tən yarısını da qatdım. Porsiya yarım hazırlayıram. Mayamız biraz aktivləşəndən sonra qalan ərzaqlarımızı tökürük. Baxın, belə ələ yapışmayan gözəl bir yumuşaq xəmir olmalıdır. İndi üzərini örtək, yarım saat qədər dinlənsin. Biz ona kimi o bir xəmirimizi hazırlayaq. Dostlar, ikinci xəmirimizi hazırlayıram. Lazımdır stəkan yarım süt, stəkan yarım su, ikisi də ilik olmalıdır. 1 xörək qaşığı şəkər tozu, 1 çay qaşığı quru maya, 3 xörək qaşığı duru yağ, duz, sarı kök, qara istiot, paprika, göyərtilərdən lazımdır cəfəri, rəhli biberlər, kartof, soğan. İstəsəz kələm, yerkəpi də atmaq olar. O zövqünə asılıdır. Birinci xəmirini sıyıq edib, ancaq bu quru maya ilə olduğuna görə mayalandırırıq. Südlə suyu bir yerdə qarışırıq. Südümüz biraz bayaq isitmişəm, soyuyub. Suyumuz istidir. Bir-birinə qarışsın ki, eyni istilikdə olsun.
Dostlar, üzrlü sayın, yumurta demeyi yadımdan çıxarmışam. 2 dənə də yumurta istifadə edirik. Cəmi 4 stəkan un elədim. Ən azı yarım saat mayalanmalıdır. Xəmirlərimiz mayalana qədər içliklərini hazırlayaq. Soğanımızın da, kartofun da suyunu möhkəm sıxdım. Bunun acı suyu, bunun da kraxmalı suyu getdi. Böyle narın olur. Şimdi tərəvəzlərimizi doğrayım. Bunlardan lap nazik, kub şəklində doğramalıyıq. İndi də xasabın üsliyini hazırlayaq. Pendiri belə süzgəçdən keçiririk. Duzsuz şora yumurtaya qatırıq. Biraz dadını alsın. Artıq xəmirimiz də hazırdır. İslik üçündə 250 qram götürmüşəm pendir. 300 qramdan biraz artıq da şordur. Bir ədəd də yumurta tökürük. Yumurtanın heç bir, soruşarlar ki, yumurtanın içində qoxusu gəlirmi? Xeyr. Demek şorumuz da pendirimiz de tuzsuz olduğuna göre yarım çay kaşığı tuz dökürəm. Artıq xəmirimiz mayalanıb. Tərəvəzlərimizi tökək.
Artıq aparaq bişirməyə. Bu xəmirimiz hazırdır. Dostlar, eynən birinci tavamızda, hansı ki o gün dedim böyük tava almışam. Baxın belə. Yəni nə ölçüdə istəsəniz eləyə bilərsiniz. Tavamız yaxşı isinəndə duru yağını yaxşı yağlayırıq. Xəmirimizdən 2 böyük çömçə xəmir tökürük. Qaçaq qalmaz xəmirini. Dostlar, demək bir porsiyadan 8 dənə xaçapür alınır. Məndə də porsiya yarım olduğu üçün 12 dənə kündə elədim. Yəni 12 dənə xaçapür edəcəm. Arasını yağlamaq üçün də dostlar, bir porsiya 150 qram əridilmiş kərə yağı lazımdır. Mən də 175 qram yağ əritmişəm. Kündələrimizi başladıq yayaq. Bacardıqca nazik yayırıq.
Qatladığımız yeri bir daha yenə üzərinə gətirib qatlayırıq. Altısını bir yağladım, yığdım. Birinci indi yağladığımızı içi qoyaq, bişirək, artıq mayalanıbdır. Xəmiri biraz böyütdük, çox nazik eləmirik. Hər kündən arasına 2 dolu qaşıq pendirdən qoyuruq. Sobamızı da önceden ısıtmışıq. 200 dərəcəli sobada 600 rejimdə pişiririk. Xaçapurində dostlar gərək isti-isti yeyəsən. İsti-isti yeyəndə xırçıltılı olur. Soyuyanda artıq o xırçıltını vermir. İndi ona görə samavarımız da qaynayıb. Dadına baxsınlar. Bugün konağımız var. İsmet bugünkü pişireceğimiz söğütlerin altına konaklarımız var. Konaklarımızla hoş geldin. Sefa gelir. Nasıl mısın? Bu televizyon bilim çıktı. Kaçakları. Yeah. Ne getirir misin?
Dostlar, həqiqətən çox gözəl alınıb. Üstünüzə sağlıq qeyd edim ki, ağrıyıram. Amma bir təri başa gətirdim. İndi bilmirəm dadı necədir. İndi yeyənlər bilər dadını. Amma içi tam gözəl pişir. Dostlar, bilincikimizə də baxın. Baxın, içi eynən bilincik kimi. Çox gözəl, yumuşaq, bol tərəvəzli, dadlı bir bilincik. Dostlar, əvvəlcə hər birinizə təşəkkür edirəm yenə. Bizi Gürcistandan izləyən izləyicilərimiz çoxdur. Hər birinə uzaq da olsa salamını çatdırıram. Çox sağ olun. Baxan gözləriniz var olsun. Hazırlayan hər kəsə nuş olsun. Like etməkdən unutmayın. Əllərinizə sağlıq. Nuş olsun. Sizi Gürcü mətbəxinə varmışam. Bu ərəb mətbəxindən o Gürcü mətbəxindən.